Hoş gördük hörmətli televizya tamaşaçıları. Siz Mədəniyyət kanalının efirində Zaman və Məkan proqramına baxırsınız və bu günləri bizim Azərbaycan mədəniyyəti haqqında söhbətlərimiz davam etdirərkən çox maraqlı, çox populyar, çox məşhur bir qonağı dəvət eləmişik və hesab edirəm ki, onu xüsusi olaraq sizə təqdim etməyə də ehtiyac yoxdur və biz bu günləri Azərbaycanın ən məşhur kino aktyorlarından olan Azərbaycanın xalq artisti, dövlət mükafatı laureatı, şöhrət ordenli, prezident təqaüdçüsü Rasim Balayevlə müsahib. Rasim, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Çox təşəkkür edirəm ki, siz vaxtınızın müəyyən bir qismini bizim proqramımız üçün ayırmısınız. Doğru. Çox sağ olun. Və mən öncədə hörmət tamaşaçılara dediyim kimi, sizi xüsusi təqdim etməyə, bioqrafiyamız haqqında məlumat vermə ehtiyacı yoxdur, çünki Bəl, siz Azərbaycanda və nəinki Azərbaycanda, regionda, keçmiş Sovet İttifaqında və daha geniş ərazilərdə çox məşhur, populyar bir insansınız. Və bu populyarlığı siz heç şübhəsiz ki, öz istedadınızla, öz bacarığınızla, qabiliyyətinizlə qazanmısınız və bu günləri biz qısaca e, da olsa, o keçdiyiniz yola bir nəzər salmaq istərdik, amma öncə Azərbaycan mədəniyyətinə çox böyük xidmətlər göstərmiş, Azərbaycan müasir kinosunun inkişafında misilsiz xidmətlər olmuş bir e, istedadlı insan kimi məs mədəniyyət haqqında fikirlərinizlə başlayaq. Mədəniyyət siz necə bilirsiniz, cəmiyyət üçün, insanlar üçün nə deməkdir və nə üçün bu lazımdır? Bu taq qadın zamanlardan da o tarixi mənzərə asmaq istəmirəm. Mədəniyyət həmişə xalqın gücüsü olub, xalqın belə deyək, inkişafının göstəricisi olub. Bu gün məsələn elə xalqlar var. çox məsəl Küveyt götürək. Cəmiatı yaxşıdır, yaxşı, neftin hesabına da. Amma məsəl Mən hələ eşitmədim. Haqqında məlumat yoxdur. Məndə də haqqında məlumat yoxdur və ona görə də bu xalq haqqında mədə məlumat yoxdur. O vaxtı Yaduzdaddsa hələ Lenin deyirdi ki, bizim üçün incisənətin ən ən vacib sahələrindən biri kimi oldu. O ona görə deyirdi ki, məsələn teatr bu, bu barədə bir az imkanları az idi. Gedib müəyyən regionlarda elə dağda kəs, nə bilim fermada, yaylaqda göstərmək mümkündürdü, amma kino gedirdi. Hı -hı. Elə o fermandılarında göstərildə. Yəni populyar bir şey idi. Yəni o o mənada. Yəni mədəniyyətin bir böyük qolu olan kino, əlbəttə. Təzədir elə aşam. Mən, mədəniyyət məndə uzun uzadı bunun yaxşı elə sizlə başda olmağının hamı yaxşı biliciləri var. Mədəniyyət bayaq dedim ki, xalqın göz güsüdür. Mədəniyyətlə insanlar biz müəyyən dünya xalqlarını tanıya bilirik. Ondan sonra onların səviyyəsi, düşüncə tərzi, tarixi, bunlar hamsi, elə kim hansı xalqın mədəniyyətinin tarixi varsa, o xalq qədimdir. Ondan sonra o ənənələri var, ondan sonra müəyyən yaradıcı insanları var ki, bu gün də onlara müraciət olunur. Nə bilim O, o Yunan klassikləri var, nə bilm Evripi, də bilm görə şeydir. Bunların hamısı bu gün də Ezopdur, nə bilm o birisidir. Yəni bu hiss olunur, həm xalqın tarixidir, mədəniyyətdir. Və bu günə qədərdir. Yəni mədəniyyət özü də sırf bir ıı, qısa kinodan, teatrdan ibarət yazmada qeyri-mədəniyyət çox böyük bir onlayışdır və bu sənət də onun bir, bir qoludur. Yəni çox yaxşı dediniz ki, mədəniyyət xalqın göstəricisidir. Xalq Bəli. mədəniyyəti ilə tanınır. Bəli, elədir. Çox düzdür. Aslında bəs e, mədəniyyətin də bax siz dediyiniz kimi çox qolları var. Yəni insan həyatının bütün sahələri mədəniyyətə aiddir. Bütün hərbi şey. Mən üzr istəmirəm elə bax, adamın geyimi, keçimi, hərsi mədəniyyət. Geyimi, danışığı, duruşu, davranışı, bunlar hamısı mədəniyyətdir. Belədir. Kino isə əlbəttə ki, çox mühüm bir sahədir. Böyük bir qoldur və siz də Azərbaycan kinosunun inkişafında çox böyük xidmətlər göstərmisiniz və sizin çəkildiyiniz filmlər Nəsimi filmi, Qatır məmlər, Babək, Dədə Qorqud, Arxadan vurulan zərbə və s. Bunlar hamısı Azərbaycanın klassik artıq kino sənətimə oturmuş filmlərdir və siz də orada əsas aparıcı obrazlar yaratmısınız. Xüsusən də mən bunu qeyd edeyim ki, elə o 70-ci illərdə sizin o yaradıcılığınızın o gur inkişafı dövründə kinoya möhtərəm ulu öndərimiz Heydər Əliyev çox böyük diqqət göstəribdir, dəstəkləyibdir. Və siz də o dövrdə yaşamısınız. O dövrü. Şəxsən o, o məsələn, mənim yadımdadır ki, bəli. Mən 72-ci ildən başladım da, teatr, tə... kino studiyasında işləməyə, 73-də də Nəsimi-ni çəkdim. Bəli. E, İnanın, ordakı aparatura ondan sonra çox bərbad vəziyyətdə idi, çox köhnə idi və yenilərin almaq üçün o vaxtı bəli valyuta lazımdı. Valyutu, o da yox idi, Sovet dövründə evet. idi. Yadımda da evet. xaricə gedirdin 30 manat pul dəyişirdinlar. Evet. Evet. Yəni belə <laughs> valyuta ancaq bunu ıı, rəhmətli Heydər Əliyevin tapşırığı ilə ora aparatura aldı, aldılar, yeni texnika aldılar. Bax, onların hələ də hələ də onlardan istifadə edirlər. Hətta Heydər Əliyevin ideyaları yadımdan, əsasında film çəkilibdir. Hansı film çəkilib? Bu tarixi filmlərin bəli. əksəriyyəti Bəli. Bəli. Ək, tarixi filmlərin əksəriyyəti Heydər Əliyevin istəyi ilə çəkilib. Nəsimi də, Nizami də, ondan sonra Hətta vaxtilə Hüseyn Mehdiyevzadə haqqında filmin çəkilməyin də Heydər Əliyev ideya veribdi. Uzaq sahillər filmi. Yazıldı, məsələn, İstintaq filminin Bəl, bəl, o bıraq mırdlar o vaxt o onun da onun yazısı, yazısı var bizim onunla görüşümüz oldu o vaxt o deyir ki mən baxdım de dedim bıraq mırdlar yəni o o səbəb bəl, oldu bəl və o da gəldi bəl. o da gəldi SSRİ dövlət mükafatları aldı mənim yadımdadır Nəsi, ə, nəsimi filmi ilk filmdir ki kodakda çəkildi Lent, yani, ki Nolantı yəni Kodak tamaşaçıları yeni bilsin ona hə, görə. Yəni Led kimi Renkli. ona qədər rəngli Shostkinski. E, bu Rus Rusiyanın özünün istisna istehsalı bəli. Rus hesab olunurdu. Amma Kodak, Kodak idi. Mənim yanımdadı ki, Nəsimi filminə 10 dənə surya qalxaları aldılar. Bilirsiniz, bu elə bu, bu otaqdan da böyük. Onlar hamısı valyuta ilə idi. Bunu bu dərəcəyə qədər, Hı. bu dərəcəyə qədər o kişi evet marağlanırdı və bu 70-ci illər daxilində siz sözünüzlə o o müəyyən proseslərdə iştirak eləmisiniz. Ondan sonra bizim bilə əməkdaşlığımız, əməkdaşlığımız olub. Yəni onda bax mən elə-belə kənardan baxsam, bax bu həm kino, həm ədəbiyyat, həm teatr. Nə qədər inkişaf eləyir. Evet. Biz deməli bir adamın bu şəxsiyyətin ee iştirakçı ilə görbə üç bir əsərlər yarandı. Elə Babək filminin çəkilməyinə də çox böyük, yəni həm diqqətlinin köməyi olubtu Ərəliyə ilə dayında yanlarında olmamışam amma mən o oyun o, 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 o söhbət onun, o, o iştirakçılar mənə deyiblər ki, biz biz Babək filmini Naxtəvan'da çəkirdik. Bəli. Naxtəvanda da qızğın üzüm yığımı vaxtı idi. Bəli. Ordan Zəngəlemişdi. Orda Camran Rəhimov var idi. Rəhmətli. Oram birinci kənd idi. O ona Hı? demişdi ki, "Bəs ö, kömək elə onun Bağbəkəndin filmi çəkmişdi." O da demişdi ki, "Bəs üzüm yığımıdır adamlar." Qayıdıb ki, "Üzüm yığımın, üzüm yığımın. Cəllabad sizin yer üzə bu il verə bilər. Siz Bağbəkəyə kömək elə." Bax inanın, bu hold bu söhbət olub. Və indi öz aramızda minlərlə adamı tesəbbürün orada idarələrdə, ana azərliklərdə işləyən evet. adamı ağacı, kölgəsi olmayan bir yerə, qızmar günəş altında gətirirdilər və ə o o o məstli səhnələr, səhnələr, səhnələr var da, şütləri yani. səhnələr var da. Onu biz özümüz yığa bilməzdik. İndi bəlkə də çəkmək çətin olar elə bir kadrları. Çoxatı güvə baha başa gələr. Sonra bütün zavodlar, fabriklərə təpsiirdi. Təpsi bizimlə nizələrimizi, qılınclarımızı, qalxanlarımızı hamısını zavodlar bizə hədiyyə elədilər, olar. Maraqlıdır bunlar. Var hamısı. O əlbəselər var. Birində hələ Babəkənin qılıncının birini hələ mən evdə saxlayıram. Yəni dediyim odur ki, onları onlara hamısını təşkil eləmək üçün əlbəttə Heydər Əliyev miqyası lazımdır əlbəttə demişdi ki buday. Yəni bu adam kim kimləri çəkəcəksiz, nə təsir olacaq? Hamsıyla maraqlanırdı. Əlbəttə o Heydər Əliyev bilirdi ki kino xalqın inkişafına xidmət eləyəcək. Babək filmi xüsusən yəni, Azərbaycan tarixi, həqiqətlərin açılması, Azərbaycanın Bacma, ki, qəhrəman bir oğlunun dünyaya tanınması deməkdir. Baxın, bütün Elə bəyli, bütün digər sahnələrdə yazılarda göstərirlər də. Bütün teatr premyeralarının hamısında b iştirak edir. Axırıncı da tapşırığı. Bəli. Axırıncı tapşırığı yad uzadsə. Oldu. E, İlyas Əfəndiyevin əsəri. E, bir də Hüseyn Cavad. Bəli. Axırıncı tapşırığı. Ayraca bizsiz indi siz onu yaxşı bilirsiniz də məsələn kino ilə. Ayraca Müəyyən hər il müəyyən kino çəkilişinə pul vəsait, pol, vəsait və ayrılır. Və o əlavə vəsait ayrıldı ki, bu Cavidin bir də ki, İlasəfəndiyevə nəsrinin çəkilsin. Vəslən çox xoş, çox maraqlı, yəni ki, məqamlara toxunursunuz və çox mühümdür. Hüsn Oladənin Azərbaycan kinosuna göstərdiyi diqqət, qayğı haqqında çox maraqlı danışırsınız. Və o dövr kinonun qızıl dövrü idi və siz də həmin qızıl dövrdə Belə deyək də, ən gözəl obrazlar yaratmısınız. Elə siz Nəsimi'ni xatırladınız. Mən burada indi bir e, məqam yadıma düşür, onu tamaşaçılarla da bölüşüm. E, Orta Asiyanın məşhur e, aktrisası, e, Özbəkistanın xalq artisti Tamara Şəkirova e, danışırdı. Biz onunla bir yerdə işləmişik, siz də yerdə işləmisiniz. O danışırdı ki, Nəsimi filmi e, Özbəkistanda göstəriləndə bütün qızlar Nəsimiyə aşiq olmuşdular və xüsusən də Rəsim Balayevin Nəsimin'in şeirlərini necə ifa etməsini. Hmm. Bir yandan Rəsim Balayevin deyirdi, özünün üzr istəyirəm, özünün gözəlliyi, başqa bir yandan onun istedadı, onun ifadəsi, onun ıı, oxumağı. Və eyni sözləri əlbəttə Babək film haqqında da demək olar, çünki siz Babək obrazını da o qədər qüdrətlə yaratmısınız ki, məsəl belə bir qəhrəman Azərbaycan xalqını bir yerdə toplayaraq 22 il ərəb işğalına qarşı mübarizə apara bilər. Yəni o əzəmət, o o belə fitri, belə bacarıq Rasim Balayevin daxilindən gəlirdi ekrana. Bunu siz yaradırdınız. Siz təqvə verirdiniz Azərbaycan mədəniyyətinə. Mən mədəni də orada iştirak edirdim, am amma bütün kollektiv bunu da nəzərə alaq. Yəni kollektivin zəhməti sizin simanızda üzəklə. Bəli, bəli, bəli. Bütün əziyyətləri, amma onlar artıq kadra qalsı. Kadrdan aktyor qalır da sonra. O əziyyətləri çəşkilər olsun ki, bütün o insanların o biz nöqtə vurmağı hamısını aktyor özə çıxardı. Ona görə də bu biz kollektiv sənət de bunu bir nəfər heç nə eləyə bilməz. Buna gərək kollektiv işləsin və təbii ki o kollektivin əziyyətinin nəticəsi o, o kadırdadır və aktyorun üzündədir, oyunun e, tərindədir. İndi şübhəsiz ki aktyorun özünüz siz təvazkarlıq edirsiniz bunu, əlbəttə ki həqiqətən kollektivin işidir, amma sizin də özünüzün o, şəxsi İstedadınız burada, yəni mühümdür. Çünki Rəsim Balayev yox, tutaq ki, Nəsim obrazına hər hansı bir, tutaq ki, adamı çəksələr, Bakıda o effekt alınmayacaqdı. Babək filminə başqa bir aktyor olsa alınmayacaqdı, şübhəsiz bu var. Mən nəyə gəlmək istirəm? Bax bu obrazları ki yaratmısınız, bu xalq üçün nümunə obrazlarıdır. Həqiqətən. Və yoxdur da Qorqudda Beyrək olma oynamısınız. Bu obrazlar xalqa nə verdi? Və bunlar bu gündə Yəni bu xalqın inşafnəmi deyim, onların bax bu gün biz axı işğal altındadıq müəyyən qism torpaqlarımız və Babək kimi Babək ruhu bizə yenə lazımdır. Təbii. O ruhu sizin simanızda xalqa təqdim olunubdu. Təbi. Nə düşünürsünüz bu barədə? Valla mən fikirləşirəm ki, bu bu, bu barədə bu, hə, hələ çox yaxşı ki o vaxtlar belə əsərlər ortaya çıxıb. Bu gün də o, o əsərləri çəkmək lazımdır. Çünki bu bizim hələ e, döyüş, döyüş davam edir. Bizim cavanlarda, insanlarda milli qürur hissi yaratmaq üçün əsərlər çəkmək lazımdır. Bəli. Və indi öz aramızda biz qabaq bizim vaxtımızda biz çox həm də oxuyardık. Bu gün oxumaq biraz azalıb. Yəni internet çıxıb, nə bilməndən. Düzdür, orada imkanlar var internetlə gedib hansısa kitabxanaya, kitabın da oxumağı olur. Hə, amma bizi formalaşdıran, bax bəyəq o mədəniyyətincə, bizi formalaşdıran nə olub? Hələ o vaxt bu qədər texnika, bu qədər internet, internetat yox idi. Mütaliə idi, filmlər idi, tamaşalar idi, radio tamaşaları. Mənim yadımda deyilir. Televiziya tamaşalar idi, bəlkə və bunlar insanları formalaşdırır. Mən məsələn yad uzdaqı televizya tamaşaları olardı. Bu gün çox təəssüf ki, o televizya tamaşalarının düz televizya filmləri çəkilir. Amma orada o şeylər biraz qabaqçı kimi qabarıq verilmir, nəsə biraz şey hamamına ehtiyac var və mən deyərdim ki, televiziya tamaşaları da, ə, filmlər də, teatrda da mütləq ə, bu vətənpərvərlik mövzusunda, vətəni sevmək e. bizsiz zorla ə, olmamalıdır. Bu insanın da bunu formalaşdırmaq lazımdır. Sonra da onun məşğul olmağa ehtiyac da yoxdur. İnsanın o bu balacalığından orta məktəbdən tutmuş da gənclik institutuna qədər o insana ki təlqin elədin o hiss hissləri sonra burax keçsin o ilə milli olaraq yaşayacaq yaşayacaq yəni ondan sonraya, sonra isə o, o tərbiyəni vermək lazımdır amma əvvəl aşılamaq lazımdır. Bu aşılamaqda da indi ə, ə, hamı bilir ki bu sənətin kinonun, teatrın böyük əhəmiyyəti var və bunu davam elətdirmək lazımdır. Əslində siz həm də televiziyada vaxtilə çıxış edirdiniz, tamaşaalar oynuyurdunuz. Elə yeri gəlmişkən məlumdur ki, Həsən Seyidbəyli sizi efirdən görübdü və dəvət elətdi Nəsimi filminə. Elə sonra teatrda oynamısınız, müəyyən obrazlarda da. Həmin bir tamaşada rəhmətli Mehdi Məmmədovun İblis əsərində Arifa arif oynadım. Bir çox birzənin o aydın tamaşasında oynadım. Dövlət teatrında oynadım. Bəli, bəli. Elədir. İlliasəfəndiyev nəsrində də oynamısan. Televiziya tamaşası. Sən həmişə mənim. Bu qalıb, mənim qalır. o qalır arabir Fond göstərirlər. Hə, fondda göstərirlər. Yəni ki, bax bu vizual sənətdir və siz də onunla da məşğul olursunuz, teatrdır. Orda da müəyyən amma amma necə ki, kinonu məsələn bu qədər, yəni təbii ki, sevmisiniz, o öz yerində. Amma Kino Şahmar Ələkbərovu qazanıbdı, Həsən Məmmədovu qazanıbdı, Rəsim Balayev qazanlıbdı kino. Teatrda da bu adamlar olubdu, amma gediblər. Bu məsələn, adam istəyərdi ki indi amma niyə saxlaya bilmədi bu aktyorları? Nə deyim. Amma kino qazandı bular. O vaxtı aktyorlar var idi kimi, amma indi məmnuniyyətlə istəyərdim Abbas Mirzəyə baxım, Ölvür Əzəbə baxım, məsələn deyirəm. Hə ə yaxşı ki hələ bəzi tamaşaları çəkib saxlayıblar. Amma baxın, Ələsgər Ələsgəbərov kimi aktyorun ancaq kinodan tanıyırıq. Bir dənə də balaca bir vaqifdən bir 1 dəqiqəlik onun bir, bir ə, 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 çıxışı var. Elədir, elə, elə, manol, Amma Ələsgər Ələsgəbərov böyük teatr aktyorudur baxın. Hələ onun öncə Hüseyn Arablinsk oldub məsələn. Onun haqqında heç bir şey yox. O vaxtda ha. Heç bir şey yox. Yəni yok, yani, kimə var idi o vaxtda? Amma onun nəsə məbəkkədə var. Kino yox, kino düzdür, var idi. Onu 16-cı ildə şey, heç də milyonlar sərfənətində çəkilib var çağ çekilib amma balaza çünki onu Bəsenə Erməni çəkmişdi amma Bakı Nazarov çəkmişdi. Yani. Söhbət ona da amma o da yazılı taləhsiz oldu cavan vaxtda elə öz dayısı vurdu onu öldürdü ki, sən yani, niyə axılırsan dadırsan. Yəni yani, gör nə nə günlər yaşamışıq. Aktyor olduğuna görə onu vürüb öldürürlər. Öldürürlər. Hə. Yəni bu gün şükür Allah hər şey var texnikavar, ondan sonra ə, məktəb var, ə, imkan var. Ə, hökumət tərəfindən diqqət var. Amma bax, bax yüzlərlə ssenari oxumusunuz, dərbəsəri oxumusunuz, dramaturji material oxumusunuz və təbii ki, təbii ki, hər dəfə Şekspir yetişmir, ya yəni Nizami yetişmir, Nəsimi yetişmir bəl və s. belə olmur. Hətta tez-tez Hüseyn Cavid də olmur, hətta İsmail Hüseynov da olmur və s. belə ustalar olmur amma kümə getməlidir, davam eləməlidir, teatr davam eləməlidir, televiziya davam eləməlidir. Bax bu ədəbi materiala münasibətiniz ki, axı hər dövrün özünün əsəri olmalıdır. Vəziyyət necədir? Yəni ki, bu barədə və ya sizin tövsiyələriniz, sizin məsləhətlərinizlə qələm adamlarını çünki mən qələm adamı döyürəm özüm, amma amma siz onların əsərlərini canlandırırsınız. Hə, mən onlara ancaq ifa etmişəm, onları canlandırmışam amma nice bir əsər ifadəsi var yəni bu gün. Ola bilsin bu mənim subyektiv fikrimdir. Təbiidir. Eee belə bir biraz suskunluq görürəm bu bu barədə. Çünki məsələn açığı. Eee mənim mənə soruşurlar ki, niyə siz yeni Cəmaat bizim o çəkdiyimiz filmlərə tez-tez televiziyada verirlər və çox, çox maraqla da baxırlar. Bəli, bəli, bəli. Və həmsə də ki, hansı filmlər daha yoxdur? Siz də film çəkmirsiniz? Deyirəm çəkirik. Özənsensoranın mövcud olduğu imperiya dövründə çəkilmişdir film, bu filmlər. Amma nə qədər maraqlı və gözəl. Bu günləri çox baxılır, baxılır, bəli, baxılır və cəmaət çox maraqla baxır. İndi bu azadlıq, müstəqillik dövründə deməli yaradıcı adamdan aslıdır bu. Yaradıcıdan, sədaddan asılı və bilmirəm indi onun ola bilsin çoxlu yəni, səbəbi. Belə-vəsaidlə dövlət yəni, ayırır yəni, kinoya da, yəni, teatrə də. Bəli. Psixoloq, psixoloq deyirəm, amma nə səbəblər var? Bəcədə siz yaxşı bilirsiniz məsa, dünya tarixini götürəndə rəssamlığı ondan sonra ə məyən sahələri, heykəltəraşlığı, nə bilim şeiriyyatı göstərəndə görürsən ki, bir dövlətin, bir bir xalqın müəyyən zamanlar olub ki, tənəzzül dövrü olub, nə bilim renessans dövrü olub, belə şeylər olub. Bəli, bəli. İndi də Hər şey yaranıb, amma elə bir ki, bir nəsə susqunluq, bir, bir, bir sakitlik gedir. Bunların bu müharibələrin, bu qaçğın, köçkün, dağılmanın səbəbidir. Bəli, insanlar məsələn, məsələn, bir sus, eee, kərek hər şey rahat olsun. Çünki adam evində oturub hələ bizim bu bu Qaraqabğ məsələsi həll olunmayıb. İnsanlar bu cürə belə indiyə qədər də gözləyirlər ki, belə bir üreylə endirmiş evlərinə qayıtsınlar. Evet. Yəni belə bir çalpaşıq bir şeydə ola bilsin bir-bir balaca bunda bir susqunluq var. Amma mən inanmıram ki, bu belə gedə çünki mən elə onun müvəqqəti bir tənazzül kimi qəbul eləyirəm. Məsələn bax açığı məni çox dəvət eləyirlər televiziy tamaşalarına. Bilir görsən ki ə, baxıram görürəm ki burş sözlərdən başqa heç nə yoxdur burada. Oxuyuram. Yəni belə elə bil ki, ustalıq, profesiyonalizm, sagt mir das şey olub. Yəni siz çəkilməkdən çox çəkilməməyə üstün tutursunuz. Daha onların. üstün tuturam və o şey ki, mən istəyirəm ki, o olsun və mən onu oynayım. Özdə indi yaş belədir ki, Axfan filmdə siz özünüzə çəkilmişsiz vaxtıyla cavanlığında görürsüz ki, filmdə bu elə başqa komponentlərdən başqa sağlamlıq da lazımdır. Atminlisən, nə evet. biləm, qaçırsan, daha yaxşı. Sağlıq. Günə bir günün mən yadımda bir Həsənqara aktyor var. Həsənqara. O dedi ki, biz Kəlbəcərəyə gedirdi çəkilişə Frəngiz filmininə. Dedi ki, mən getmərəm. Ma, bu, bu, bu imtina eləməsi. Dedim, niyə? Dedi ki, ay vallam, mən ora getsəm ölərəm. Niyə? Mənim davlənim var. Deməli, ordu doğrudan o getdi. Çox həziyyət çəkirdi. D dərmanlar atırdı, dalbadal xəstə idi da. Edir, yəni bu sağlamlıq da lazımdır. İndi nə qədər bu sağlamlıq var. Adam istəyir ki, nəsə oynasın. Elə elə də çox sağ olun. Təşəkkür edirəm sizə, rəsmi müəllim. Sizinlə söhbət o qədər maraqlıdır ki, Yəqin ki, siz də bilmədiniz ki, 30 dəqiqəlik vaxtımız gündür. Başa çatdı. Axır <laughs> Mən belə belə şey... <laughs> indi başdırdım. <duydum>. Verişimiz <laughs> sona çatmaq üzrədir. Təbii ki, biz sizinlə gələcək e, proqramlarımızda yenə görüşüb danışarıq. Çox sağ olun. Mən də sağ olun. Ə, yəni sündə... yekunda bir siz nə təridirsiniz? Siz 30-40 ilə yaxın filmlərə çəkilmişsiz, mütəmadi çəkilmişsiz. Gözəl obrazlar oynamısınız, amma Bu günləri hesab edirəm ki, yenə sizin potensialınız o qədər var ki, güclüdür ki, yenə də siz gözəl Azərbaycan Ə, bu, qəhrəmanı obrazı yarada o, bilərsiniz. Günlərin boşa getməsinə heyfim gəlir. Hə o o o, o, o təksiz heyfiniz <laughs> yox. Mən isə <laughs> bilirəm ki, o Azərbaycan mədəniyyətinin uduzmaq olardı sizdən, yəni lazımım gəlir <laughs> adam istifadələnmək. Mən, mən ümidlə yaşayıram və inşallah yaxşı olar hər şey. Mən də çox təşəkkür edirəm ki, mən dəvət eləmisiniz və, və çox vacib ə, mövzulara həmişə toxunursunuz. Çox sağ olun. Ə, və sizin də işinizdə uğurlar diləyirəm sizə. Çox sağ olun. Rəsiməm təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Bizim hamımız, o cümlədən bax bizə baxan milyonlarla tamaşaçı, heç şübhəsiz ki, Rəsim Balayev özlərinin belə deyəndə komiri, sevimli bir insanı kimi həmişə və və daim yaşadıb yaşa da qalacaqlar. Məndə istəyirəm ki bu ömrümün axırına qan o işi davam elətdirəm ki, hə o o, o o hələ tələsməyin, hələ vaxtı var, vaxtı var o barədə. Da, Amma hə. bunu baxmayaraq bayaq siz dediniz kimi ədəbi əsər olmalıdır, ssenari olmalıdır ki, gözəl filmlər yaransın və orada rəssambılar yenə bəl. Azərbaycan xalqının gözəl obrazlarını yaratsın. Bəl. Təbii ki, burada rejissor işi də var, operatorun işi çox. var, kino çox mürəkkəbdir. Bəli, bəli. Bəl. Mürəkkəb. Bunlar hamısı Orzilliyək ki, əlbəttə Rəsim Balayevın oynadığı o gözəl obrazların silsiləsi davam edəcək. İnşallah. İnşallah. Təşəkkür. Biz tamam. tamaşaçılar proqramımızı sona çatdırıb və icazə verin sizin adınızdan, bizim yaradıcı heyət adından Azərbaycanın çox görkəmli sənətçisi, Azərbaycan mədəniyyətinə bütün ömrünü həsr eləmiş və özü də çox dəyərli təhəffələr vermiş bir insana Rəsim Balayevə təşəkkürümüzü bildiririk. Siz sağ olun. Təşəkkür edirik. Sağ olun. Belə, əziz tamaşaçılar, bununla proqramımız sona çatdı. Biz sizə də mədəniyyət elə məkanında bizimlə birgə keçirdiyiniz dəqiqələrə görə üzr təşəkkürümüzü bildiririk. Sizə yaşadığınız bütün zamanlar, bütün məkanlar daxilində uğurlar arzu edirik və sizə Azərbaycanın gözəl filmlərini bundan sonra daha çox baxmağınızı arzu edirik. Amin. Sağ olun. Amin.